Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əməkdar artist Mətanət İskəndərlinin qardaşının səhhəti pisləşib. Axşam Az xəbər verir ki, müğənni qardaşının səhhətinin pis olduğunu açıqlayıb. Bu haqda Magazin Plus-da danışan İskəndərli onun böyrəklərində problem olduğunu deyib. Qardaşım dializ xəstəsidir. Əvvəl şəkərdən əziyyət çəkir, böyrəklərinə vurdu. Böyrəkləri fəaliyyətini dayandırdı. O gün mənə zəng vurub dedi ki, bacı, sən mənim anamsan. Bilirsən, ömrümə az qalıb. Atama çox oxşayır. Ona kömək etməsəm ürəyim partlayar. Atamın balasıdır, onun ruhu da orada şad olsun. Qeyd edək ki, M. İskəndərlinin atası ötən il dünyasını dəyişib.